Onlar Elçin yaxşı qardaş idi, Elçin yaxşı dost idi, Elçin mərd oğlu idi. Allah Elçinin ailəsinə səbir versin, anasına səbir versin. Allah Elçinə rəhmət, bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah rəhmət eləsin, bütün şəhidlərimizə. Elçin haqqında danışa bilərsiniz şimdi. Allah rəhmət eləsin, çox danışa bilmirəm məndə. Çox söz demək olar, yeri cənnət olsun. Elçin daim bizim rəyimizdə yaşayacaq. Fəxrimizdir bizim. Necək ki, bütün şəhidlərimizin hafısına fəxr edilir ki, torpaqlarımızı azadlar. Bir dəyə danışa bilərsiniz Elçin haqqında. Elçin haqqında. Onlar evdən gedər, onlar evdən gedər. Elçin evdən gedənə olurdu. Elçin. Onun timsalından digər şəhidlərimiz, Allah şəhidlərimizə rəhmət eləsin, məqamlarımızı eləsin, ailələrinə səbr versin. Allah rəhmət eləsin.